qəzaların baş verməsinə səbəb təkcə sürücünün sürət həddini aşması olmur. Həm də rəsmi qurumların əməkdaşlarının qanunu bilməmələri və ya bilib vəzifələrindən sui-istifadə etmələri də qəzalara gətirib çıxardır. Maraqlıdır, görəsən nəqliyyat müfəttişlərinin bu əməli təsdiq olunarsa onlara hansı cəza veriləcək? Bunu Murad Lətifovun reportajında biləcəyik. Gecə saatlarında Heydər Əliyev prospektində taksi fəaliyyəti göstərən Devon markalı avtomobillə Toyota markalı avtomobil toqquşub. Hadisə nəticəsində xəsarət alan olmasa da, qəzanın səbəbləri nə sürət, nə də qayda pozuntusudur. Taksi sürücüsü Vahid Talıbovun sözlərinə görə, yolla gedərkən müştərilər taksini saxladaraq avtomobilə əyləşiblər. Onların istədiyi ünvana yollanan zaman isə məlum olub ki, əslində müştərilər mənzil başına çatmaq istəyən piyadalar yox, nəqliyyat müfəttişləridir və taksi sürücüsünü cərimə etmək üçün sərnişin geyimində avtomobilə əyləşiblər. Nəqliyyat müfəttişlərinin sürücüdən vəsiqəni tələb etməsi isə avtomobildə tərəfləri mübahisəsinə səbəb olub. Nəticədə də qəza baş verib. Bu da iki çekra, departament çekrağa saxlayıb. Dedim gözlə maşını bırakın, çekim saxlayayım. Dedi varındı icazən, dedim zəng elə oraya idarəyə. İdarədə qeydiyyatlıyam mən. Elə bunu demişdim, arxadakı tutdu məni. Qolumu tutdu. Bu birisi də açarı çəkdi, zamoku bağladı, açarı çıxartdı maşından. Bir rolu çəkdi sağa. Bir əli ilə rolu çəkdi, mən də oca heç nə eləyənmədim. Əlimi tutdu, bax. Heç nə eləyənmədim. Tormuzat hamısı itdi, gəldim girdim deyib maşına. Qəzanın baş verdiyini görən müfəttişlər hadisə ünvanından uzaqlaşmağa çalışdıqları vaxt isə əraziyə toplaşan şahidlər onlara mani olmağa çalışıblar. Və bu saxlamaq istəyən maşın getdi, bu biri maşına dəydi. Bu biri maşına dəydi, hələ qardaşı düşdü ora bura, nəqliyyat işlər qaçırdı konkret. Nazirliyin qabağında biz çəkdik qabaqlarını. Maşın qardaşının üstündən zada sürdü, şofir, yazıq şofir də qalıb burada, qayda da gəldi, hamısı çəkişi zada apardılar. Müfəttişlərin qaçmasının qarşısını almaq istədikdə taksi sürücüsü onlara məxsus 10PL784 dövlət nömrə nişanlı avtomobilin qarşısına keçib. Ancaq nəqliyyatın işçiləri buna da məhəl qoymayaraq Vahid Talıbovun ayaqları üzərindən keçərək hadisə yerindən uzaqlaşıblar. Məsələ ilə bağlı Nəqliyyat Nazirliyinin mövqeyini öyrənməyə bilməzdik. Əlaqə saxladığımız qurumun İctimaiyyətlə Əlaqələr Şöbəsinin müdiri Namiq Həsənov bildirdi ki, nəqliyyat müfəttişlərinə aid olduğu bildirilən avtomobilin dövlət nömrə nişanı əsasında araşdırma aparılacaq və əgər müfəttişlərin əməlində cinayət faktı olduğu təsdiq olunarsa, həmin əməkdaşlar işdən dərhal azad olunaraq cəzalandırılacaqlar.